Martın 27-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən İTV-yə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava dəyişkən, buludlu, əsasən yağmursuz olacaq. Səhər bəzi yerlərdə zəif duman, az çiskin olacaq. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 7-11 dərəcə, gündüz 16-21 dərəcə istilı olacaq. Atmosfer təzyiqi 762 mm cıvə ustunundan 757 mm cıvə ustununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarının Bəzi yerlərdə ara bir yağışlı olacağı gözlənilir. Əsasən şimal və qərb rayonlarında intensiv olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq. Qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 6-11 dərəcə, gündüz 16-21 dərəcə isti. Dağlarda gecə 0-4 dərəcə, gündüz 4-8 dərəcə istil olacaq.